Türkiye Prezidenti Recep Tayyip Erdoğan Azərbaycanlı Profesör Aygün Attara vəzifə verib. Həyəcanlandım və ən əsası odur ki, qürurlandım. Doğub böyümüş olduğum canım, ciyərim, torpağına, daşına qurban olduğum Azərbaycan adına qürurlandım. Vətəndaşı olmaqdan şərəf duyduğum Türkiyə adına qürurlandım. Çox qürurlandım. Çox günlərdir, aylardır. Mən Qarabağ zəfəri sonrasındakı o sevinci bilirsiniz, məqalələrimdə, televiziyan proqramlarında çıxdığım sosial mediada paylaşıram. Yəni gözümün önündən Qarabağın bütünün rəsmi gəldi, keçdi və ona görə də çox həyəcanlı oldu mənim üçün. Hazırda Türkiyə-Azərbaycan Dostluq, Əməkdaşlıq və Həmrəlik Fondunun rəhbəri olan Aygün Attar prezident yanında Təhlükəsizlik və Xarici Siyasət Şurasının üzvü seçilib. Bu barədə Türkiyənin rəsmi qəzeti məlumat yayıb. Azərbaycanın Türkiyədəki səfiri Xəzər İbrahim də rəsmi Twitter səhifəsində önəmli vəzifəyə seçilən professor Aygün Attarı təbrik edib. Professor seçildiyi vəzifənin önəmini Real TV ilə bölüşdü. Türkiyənin beynəlxalq münasibətlərinə yönəlik siyasət mekanizmasını təyin edən bir qurumdu, bir kuruldu burası. Bölgəsəl etkinliyi artırmaq üçün politika önərləri oluşturur. Bölgəsəl problemlərə çözüm önərləri oluşturur. Küresel gelişmeleri, dünyadaki gelişmeleri analiz edir. Sonra təhlükəsizlik məsələlərini analiz edir. Təhdidlərə qarşı, Türkiyə Cumhuriyyəti devlətinə yönəlik təhdidlərə qarşı, Türkiyə Cumhuriyyətinin sərhədləri içərisində və kənarında hər türlü yasa dışı, qeyri-qanuni fəaliyyətləri qarşı siyasət oluşturur. Təhlükəsizliyi təmin edir ölkənin içində və beynəlxalq alanda iş birliyi, əməkdaşlıq gəlləşdirilməsi üçün də güvənlik siyasəti önərlərini gəlləşdirir və Türkiyənin köç politikaları, bu politikaların stratejilərinin bəlirlənməsi də bura aiddir. Eyni zamanda köç politikalarının hüquqi alandakı bölgəsəl və uluslararası gəlişmələrini təqib eləmək və bu gəlişmələrində Türkiyə təsirinə diqqət çəkən siyasət izləmək buna aiddir. Yəni, siber güvənliklə də bağlı, bilirsiniz ki, artıq dünyada bu ciddi bir sorundur, sosial media, internet üzərindən. Bununla da bağlı siyasət gəlişdirmə bu vəzifə tanımlamasının, bu kurulum vəzifələrinin içərisindədir. Bilirsiniz, mənim üçün əsas burada bir kərə çox sizlə də danışığımızda da demişdik, çox qürur verici bir məsələdir ki, Azərbaycanda dünyaya gələn 90-cı ildən sonra Türkiyədə yaşayan bir Azərbaycan türkü olaraq mən Türkiyədə ilk dəfə həm bir dövlət universitetinin rektoru vəzifəsini yerinə yetirmişdim, həm də Türkiyədə ilk dəfə Türkiyə Prezident Administrasiyasının bu qədər əhəmiyyətli bir kurulunun üzvü olaraq seçildim. Mənim üçün təbii ki, təməl prinsip Türkiyə, Azərbaycan bir millət, iki dövlət perspektivindən fəaliyyətlərin devam etdirilməsidir. Yəni, biraz yuxarıda sadaladığım bütün o məsələlərlə bağlı ki, elə birbaşa bu eyni zamanda Azərbaycanla da bağlıdır. Çünki bölgəsəl təhlükəsizlik, bölgədəki problemlərin həll olunması bunlarla bağlı. Bu konseptdən Türkiyə, Azərbaycan devlətçiliyini əsas alan, qardaşlığı əsas alan və hər iki ölkənin devlət mənfəətlərini əsas alan fəaliyyət prinsipi mənim əsas çalışma prinsipim olacaqdır. İndiyə qədər olduğu kimi, indindən sonra da belə olacaqdır.